Bismillahirrahmanirrahim. Elhamdülillah. Essalatu vesselamu ala rasulillahi amma ba'd. Esselamu aleyküm rahmetullahi ve berekatuhu. Ve biz devam edirik. İbn-i Uthaymin rahimahullahun El-Kavaidul Muthla fi sıfatillahi ta'ala ve esmaihi el-Husna adlı kitabını Allah Teala'nın ad ve sıfatlarında olan Uca Kaydalar adlı kitabını ve biz Allah Teala'nın sifətləriyle bağlı olan qaydalardan 6-sını götürdük ve bugün 7-cini götürürük ve inşallah bu 7-ci ile sifətlərlə olan qaydalar bitir. Sonra Şeyh Rahimahullah adı ve sifətlərdə olan, dəlillərdə olan qaydaları bizə öyrədəcək ve biz bugün sonuncu qaydanı, 7-ci qaydanı götürürük ve Şeyh Rahimallah buyurur ki, El-qa'idatu es-sabi'atu. 7-ci qayda. Sifatullahi ta'ala tawqifiyyatun la macala lil-aqli fiha. Allah Teala'nın sifatları tawqifidir, yani dəllə dayanır. La macala lil-aqli fiha, orada ağla yer yoxdur. Yani Allah Teala'nın sifatları dəlil olmalıdır. Ağılla Allah Teala'ya sifat ispat eləmək olmaz. Veya insan hansısa bir şeyle Allah Teala'ya məntiqlə və fəlsəfə ilə və ağılla nə adlandırırsa adlandır, Allah Teala'ya sifat vermək olmaz. Veya yaxud da Allah Teala'nı adlandırmaq olmaz. Çünki Allah Teala özü haqqında nə xəbər veribsə Allah Teala'ya o nisbət olunur və Allah Teala onunla vəsf olunur. Ve sonra Şeyh Rahimallah buyurur ki, فَلَا نُثْبِتُ لِلَّهِ تَعَالَ مِنَ الصِّفَاتِ اِلَّا مَا دَلَّ عَلَيْهِ الْكِتَابُ وَالسُنَّةُ عَلَى ثُبُوتِهِ. Allah Teala'ya Kur'an ve sünnenin delalet ettiği, ispat ettiği sifatlerden başka Allah Teala'ya hiçbir sifat vermirik. Ve bu hem Allah Teala'nın adlarında belədir, hem Çin sifatlarında da belədir. Allah Teala'ya Allah özünün adlandırmadığı adı vermək olmaz. Həmçinin Allah'ın adları da belədir. Həmçinin Allah Teala'nı Allah adlandırmadığı və ya vəsf eləmədiyi və ya sifətləndirmədiyi hansısa bir sifətlə sifətləndirmək və ya sifət vermək olmaz. Çünki Allah Teala'nın adları və sifətləri dəlillərə dayanır. Və bu qayda həm adlarda, həm də sifətlərdə keçir. Və kitab və sünnə nəyə və Allah üçün olan sifətlərdən hansına dəlalət edibsə, elhamdülillah biz də ispat edirik. Çünki Allah Teala Qur'an-ı Kerimdə özü özünü və Peyğəmbərin dili ilə özünü vəsf eləmişdi. Lakin insan ağlı isə naqisdir. Allah Teala'ya, yəni Allah Teala'nın adları və sifətlərini icad eləməyə və yaxud da vəsf eləməyə qadir deyil, nə də ad verməyə Allah Teala'ya qadir deyil. Və biz bilirik ki, insanın verdiyi və insan fikirləşdiyi, düşündüyü ad ola bilər ki, naqis olsun. Sifət ola bilər ki, naqis olsun. Kimdir Allah Teala'nı Allah kimi vəsf eləməyi bacaran və ya Peyğəmbəri sallallahu aleyhi və səlləm kimi Allah'ı vəsf eləməyi bacaran? Və Peyğəmbər sallallahu aleyhi və səlləm də Allahdan danışırdı və Allahdan olan vəhi ilə Allaha vəsf eləyirdi. Necə? Allah Teala Quran-ı Kerimdə buyurur ki, وَمَا يَنْتِقُ عَنِ الْهَوَى اِنْ هُوَ اِلَّا وَحْيٌ يُوهَى. O havasından danışmır, o nə danışırsa vəhidir. Və bu dəlildir ki, sünnə vəhidir. Allah Teala'nın indirdiyi vəhidir. Lakin vəhiyin növləri var və sünnə də vəhiyin növlərindən bir növdür. Və sonra Şeyh Rahimahullah buyurur ki, قَالَ الْاِمَامُ أَحْمَدُ رَحِمَهُ اللّٰهُ. İmam Əhməd rahimehullah buyurur. Və İmam Əhməd 4 məzhəb alimlərindən bir alimdir. Hənbəli məzhəbinin banisi və Hənbəli məzhəbi ona nisbət olunur. Ən birinci bilmək lazımdır ki, heç bir məzhəb alimi istər Abu Hanifə, istər Şafi, istər Əhməd və istər Məlik rahimehullah, onlar özləri istəməyiblər ki, onların məzhəbi olsun. İnsanlar onların arxasınıza geçsinlər. Əksinə onlar hamısı istəyiblər ki, insanlar
Peyğəmbər sallallahu aleyhi ve sellemin ve onun əshabının yolunda olsunlar. Lakin tələbələri bu şeyhlerin fikirlərini, sözlərini, rəylərini hifz ediblər, yazıblar ve ondan sonra əsirdən əsirə ötürüblər ve onların məzhəbi gəlib çatıb. Və bu o demək deyil ki, təkcə 4 məzhəb olub. Xeyr, sadəcə 4 məzhəb bizə gəlib çatıb. Yəni, başqa alimlərin də məzhəbi olub. O mənada ki, onların da öz içtihadları, rəyləri olub. Lakin o rəylər bizə ya gəlib çatmayıb tamamilə və yaxud da bir qismi gəlib çatıb. Lakin bu 4 məzhəbin, yəni demək olar ki, alimlərin, bu 4 məzhəbdə olan alimlərin fikirləri tələbələri tərəfindən bizə ötürülüb. Və hətta İmam Şafi rahimehullah Leyth İbn Sa'd rahimehullahı səhifədə əmrəmsə İmam Malikdən fikrinə görə üstün tutardı və deyərdi ki, fikdə, fəqihlikdə Leyth daha güclüdür. Lakin İmam Leyth İbn Sa'd'in rahimehullahın bizə gəlib fikri gəlib çatmayıb. Yəni İmam Malikin fikri, Malikilər fikri kimi və yaxud da başqa o 4 məzhəbdən bir məzhəb olan fikirlər kimi. Lakin hər birinin məzhəbi var idi. Hər bir alimin özünün içtihadı var idi. Və bu İmam Əhməd də rahimehullah o alimlərdən 4 məzhəbdən biri idi və onun sifətlər barədə olan mövqeyi açıq-aşkar idi. Açıq-aşkar necə özü deyir ki, Şeyx rahimehullah buyurur ki, və şeyx gətirir ki, qaləl imam Əhməd rahimehullah, İmam Əhməd rahimehullah buyurur ki, la yusafullahu əzzə və cəllə illə bimə vasafə bihi nəfsə. Allah Taala özünü vəsf etdiyindən başqa bir şeylə vəsf olunmaz. Allah Taala özünü vəsf etdiyindən başqa bir şeylə vəsf olunmaz. Əv vasafəhu bihi rasuluhu sallallahu aleyhi və səlləm la yutəcəvəzul Qur'anu və sünnə. Buyurur ki, və yaxud da Allah Resulü sallallahu aleyhi ve sellem Allah'ı ne cür vəsf edib, o cür vəsf edərik. Və Qur'an və sünnənin üstündən keçilməz. Yəni, Qur'an və sünnədən qeyri şey deyilməz. Bu, İmam Əhmədin sözüdür. O insanlar ki, Allah Taala ad və sifətlərində başqa sözlər, başqa fikirlər, başqa terminlər işlədirlər. Onlar bəyəm İmam Əhmədin. O da 4 məzhəb alimindən bir məzhəb, bir alimdir. Onun yolundadılar. İmam Malik, İmam Əhməd rahimehullahın daha doğrusu. İmam Əhməd rahimehullah buyurur ki, Allah özü nə ilə vəsf edib, o cür vəsf edirik. Allah Taala özün ucalığı ilə vəsf edib. Ər-Rəhmanu aləl ərş istəvə. Rəhman ərşə istəvə etdi. Onlar ki, istəvanı başqa sözlə əvəz edirlər. Onlar Allahı, Allah Subhanə və Teala'nı özün necə vəsf edib, o cür vəsf edirlər. Və ya Peyğəmbər sallallahu aleyhi və sələm Rəbbini necə vəsf edib, o cür vəsf edirlər. Allah Resulü sallallahu aleyhi və sələm buyurur ki, yənzilu Rabbuna, Rəbbimiz inir. Və Rəbbimizin inməyini səma dünyasına, daha doğrusu dünya səmasına Rəbbimizin inməyini xəbər verir. Onlar Allah Resulü sallallahu aleyhi və sələmin necə vəsf etdiyi kimi vəsf edirlər. Etmirlər. Onlar deyirlər ki, Allahın əmri yenir. Və yaxud da Allahın rəhməti yenir. Və ya Allahın rəhməti yenir. Və Şeyx Rahimallah buyurur ki, La yutəcəvəzul Qur'anu və sünnə. Qur'an və sünnə aşılmaz, keçilməz. Yəni, Qur'an və sünnədən başqa şey deyilməz. Təhrif əhlinin və ya təvil əhlinin Allah haqqında dediyi sözlər və Allahın sifətlərini yozaraq başqa mənalar verməkləri, onlar Allah Taalanı Quranda özünü vəsf etdiyi kimi və ya Rasulunun dili ilə sünnədə vəsf etdiyi kimi vəsf edirlər. Əlbəttə ki, yox. Onlar Quran və sünnəni keçib, aşıb, məntiq, ağıl və fəlsəfə ilə Allah Taalanı vəsf eləməyə çalışırlar və Allah Taala bu şeylərdən uzaqdır. Həmçinin bu qayda adlara da aiddir. Allah Taala adları da
Necə Allah özünə ad verib və necə Rasulü sallallahu aleyhi ve sellem Allah Taala'ya ad verib, o cür ad veririk və Allah Taala'nın Allah Taala'nı başqa cür nə adlandırmırıq, nə də vəsf etmirik. Yəni Şeyx Rahimallah demək istəyir ki, onlar Quran və sünnəni la yutecavazul Quran və sünnə, Quran və sünnədən o tərəfə keçirilməz. İmam Əhməd demək istəyir ki, İmam Əhməd demək istəyir ki, Allah Taala hansı sifətlə özünü dəlillə sifətləndiribsə, vəsf edibsə, biz də onu vəsf edirik. Və ya Rasulü sallallahu əleyhi və səlləm necə vəsf edibsə, o cür vəsf edirik. Yəni ki, Allah Rasulü sallallahu əleyhi və səlləmin və ya Allahın vəsf etdiyi sifətləri zahirinə görə götürürük və başqa şeylər fikirləşmirik, başqa şeylər vermirik və başqa cürə yozmuruq. Çünki Allah Taala özünü vəsf eləməyə özü daha layiqdir. Əntum ələmu əmilləh. Siz mi daha elimlisiniz yoxsa Allah mı? Yəni Allahı Allahdan daha çox yaxşı tanıyacaqsan, əgər Allah Taala özünü bir sifətlə vəsf edibsə, sən deyirsən, yox, o elə deyil, belədir. İstəvə deyil, istəvlədir. Yəni Allah Taala lazım olsaydı, istəvlə deyərdi. Allah Taala deyərdi ki, mənim rəhmətim enir. Deməzdi ki, özüm enirəm. Yənzilu Rabbuna. Daha doğrusu Peyğəmbər sallallahu aleyhi ve sellem Rəbbi haqqında deyərdi ki, Rəbbimizin rəhməti enir. Yəni sən Peyğəmbər sallallahu aleyhi ve sellemlə daha mı hərissən Allahı düzgün vəsf eləməyə? Və İmam Əhməd rahimahullahın o da Həmbəli məzhəbinin banilərindəndir. Və banisidir və məzhəb ona nisbət olunur rahimahullah. O deyir ki, Quran və sünnəni üstündən atlamırıq. Necə gəlib, o cür götürürük, yəni zahirinə görə. Lakin başqa məna verib, başqa cür vəsf eləmək, bu artıq Quran və sünnənin üstündən keçib, Allah Taalaya, Allah Taalanın istəmədiyi adı və ya sifəti vermək mənasındadır. Və sonra Şeyx Rahimallah buyurur ki, وَلِدَلَلَةِ الْكِتَابِ وَالسُنَّةِ عَلَى ثُبُوتِ الصِّفَاتِ ثَلَاثَةُ اَوْجُهُ Allah Taala'nın sifətlərini ispat eləmək kitab və sünnədə üç cürdür. Yəni Allah Taala'nın sifətlərini ispat eləmək Quran-ı Kerimdə üç cürdür. Yəni Allah Taala özünə Quran-ı Kerimdə sifəti üç cür ispat eləyib. Yəni üç tərəfli. Birinci, əl-əvvəlu Ət-tasrihu bis-sifət. Birinci, Allah Taala açıq-aşkar özünü o sifətlə vəsf eləyib. Kəl-izzəti, vəl-quvvəti, vəl-rəhməti, vəl-batşi, vəl-vəchi, vəl-yədəyni, və nəhvihimə. Məsələn, Allah Taala özün izzətlə vəsf eləyib. Açıq-aşkar. Həmçinin qüvvətlə, həmçinin rəhmətlə, həmçinin Allah Taala kafirləri yaxalamaqla, həmçinin, yəni onları əzabla yaxalamaqla, həmçin Allah Taala vəsf eləyib özünü üzlə, həmçin Allah Taala özünü vəsf eləyib əllə, deyib ki, iki əlim var. Ey iblis, səni iki əlimlə yaratdığıma səcdə etməyə nə mani oldu? Və ayədə keçən təthniyə iki əlimlə yaratdığıma Allah Taala özünə əl nisbət eləyib, Allah Taala özünə qüvvət, izzət, rəhmət və həmçinin Allah Taala özünə layiq olan başqa sifətləri özünə layiq bilib və özünə aid edib. Və biz də Allah Taalaya o sifətləri aid edirik. Heç bir bənzətmədən, keyfiyyət vermədən, inkar etmədən və inkar edib başqa yerə yozmadan. Əksinə Allah necə özünü isbat edib, o cür isbat edirik. Və biz bilirik ki, Allah Taala Quran-ı Kerimdə buyurur ki, وَلِلَّهِ الْعِزَّتُ وَلِرَسُولِهِ Allah Taala buyurur ki, izzət Allahındır və Rasulunundur. Allah Taala özünə izzəti ispat edib. Və fikir versəz, Allah Taala buyurur ki, izzət Allahındır və Rasulunundur. Amma Rasulunun izzəti Allahdandır. Rasulda olan izzət Allahdandır. Yəni, kamil izzət sahibi Allahdır. Lakin Allah həm özünə izzətinə nisbət elədi, həm də Rasuluna.
Lakin Rasulda olan izzətlə Allahda olan izzət bir deyil. Həmçə Allah təala buyurur ki, izzət Allahındır və Rasulunundur və möminlərindir. Bu möminlərdə olan izzət Allahda olan izzət kimi deyil. Lakin Allah təala adda, yəni Allah təala izzət adını həm özünə, həm möminlərə nisbət etdiyi, lakin keyfiyyəti aqil insan bilir ki, hansısa bir möminin və ya möminlərin izzəti Allahın izzəti kimi ola bilməz. Allahın izzəti kamildir. Mömin xata eləyib, səhv eləyib izzətin aşağı sala bilər, lakin Allah Taala daima izzətli və qüdrətlidir. Və həmçinin Allah Taala Quran-ı Kərimdə buyurur ki, "İnna Allahu var-Razzaqu zul-quvvətil metin." Allah Taala ruzu verən və güclü qüvvət sahibidir. Allah Taala özünə qüvvəti nisbət eləyib və özünə açıq-aşkar qüvvəti nisbət eləyib və bu sifət Allah Taalanın sifətlərindəndir. Və həmçinin Allah Taalaya rəhmət sifətini vermək dəlilimiz "Və rabbukal ğafuru zur-rəhmə." Sənin Rəbbin ğafur və rəhmət sahibidir. Ğafur yəni bağışlayan və rəhmət sahibidir. Allah Taala özünə rəhmətini nisbət eləyib və biz də Allaha, Allah özünə nə nisbət edibsə sifət kimi biz də onu Allah Taalaya veririk. Həmçinin Allah Taalanın yaxalaması Allah Taala buyurur ki, "İnnə batşə rabbikə ləşədid." Sənin Rəbbivin yaxalaması, yəni kafirləri yaxalaması, yəni onları əzabla, ölümlə yaxalaması şiddətlidir. Və həmçinin Allah Taala özünə üz, vəcih sifəti verib. Allah Taala buyurur ki, "Və yəbqa vəcihu rabbikə zul-cəlali vəl-ikram." Sənin cəlal və ikram sahibi olan Rəbbivin üzündən başqa hamısı məhv olacaq. Və Allah Taala özünə bu sifəti nəyiniyib? İspat eləyib. Və həmçinin Allah Taala buyurub ki, "Bəli yədəhu məbsutətən." Onun iki əli də açıqdır. Allah Taala bunu bizə Qurani-Kərimdə bizə ispat eləyib və özünə nisbət eləyib bu sifətləri. Və aqil müsəlmana layiq olan nədir? İmam Əhməd rahimehullahın, o da 4 məzhəb alimlərindən bir alimdir. Onun dediyi ilə getməsi, Quran və sünnədə Allah özünü necə vəsf edibsə, o cür Allaha vəsf eləmək və Quran və sünnənin üstündən keçməmək. Yəni, onu başqa yerə yozmamaq və ya başqa cür adlandırmamaq. Və sonra Şeyx Rahimahullah buyurur ki, Əs-səni, ikinci tərəf, birinci tərəf odur ki, Allah təala açıq-aşkar özünü vəsf edib. İkinci isə tadammunul ismi ləhə. Yəni, Allahın ismindən sifət çıxartmaq. Allah təalanın ismindən Allah təalanı o isimlə adlandırıb və o ismin gərəkdirdiyi sifətlə Allaha sifət vermək. Misil əl-ğafur, mutadamminun lil-məqfira. Allahın ğafur adı məqfira sifətini Allah təalaya verir. Yəni, Allah təala ğafurdur. Adlarından Allahın ğafur adıdır və məğfirət edən də Allahın sifətidir. Və səmi mutadamminun lissəm. Eşidən Allah, eşidmək sifəti. Allah təala buyurur ki, Allah təala Quran-ı Kərimdə bizə xəbər verib ki, o eşidəndir və görəndir. Və Allah təala eşidən və görən sifəti var, necə ki səmi adı var. Necə Allah Taalanın eşidmək sifəti var. Və sonra Şeyx Rahimallah buyurur ki, bu qayda həmçinin sifətlərdə, yəni adlarda da var. Yəni adlar qaydasında da bu qayda var. Allah Taalanın adından sifət doğur. Və Şeyx Rahimallah buyurur ki, üçüncü, əs-səlisu, ət-təsrihu bil-fi'li. Deyir ki, deyir ki, rahimallah, ət-təsrihu bi fi'lin əv vasfin dəllin aleyhə, kəl istivai aləl arşi və nüzuli ilə səmai dünya. Və Şeyx buyur ki, rahimallah, və yaxud da hansısa bir Allah Taala özünü feillə və ya vəsflə vəsf eləyir və o vəsif dəlalət eləyir ki, Allah Taalanın o cür sifəti var. Necə? İstiva sifəti və nüzul sifəti. Allah Taala Quran-ı Kərimdə İstiva sözünü işlətmişdi və Allah təala buyurmuşdu ki,
Er-Rahmanu alel arşi istevâ. Rahman erşe yükselip. Ve isteva sifati, isteva yükselmeyi demeydi. Ve Allah Teala'nın isteva sifati, yükselmek sifati bu fiilden çıkarılıp. Yani Allah Teala'ya bu fiil, daha doğrusu bu sifat verilip. Çünkü Allah Teala özünü o cür vesf edip. Hemşinin ama diyebilmeli ya Allah Teala'ya adlarından müstevin. Diyebilmeli. Çünkü Allah Teala'nın sifatlerinden ad çıkartmak olmaz. Ama Allah Teala'nın sifatleri, hansı ki o sifatler Allah Teala özüne nispet edip, onlar adlardan daha genişti. Adlardan daha genişti. Yani her bir ad sifate delalet edir, lakin her sifat ada delalet edemeyir. Ve sonra Şeyh Rahimallah der ki, hemçinin Allah'ın nazil olması, nuzul sifati. Biz bilirik ki, Allah Teala Kur'an-ı Kerim'de, daha doğrusu Peygamber sallallahu aleyhi ve sellem Allah'ı inmeyle vesf edip, Allah Teala buyurub ki, Peygamber sallallahu aleyhi ve sellem buyurub ki, sizin Rabbiniz gecenin üçte birinde dünya semasına inir, Rabbiniz inir. Eğer Rabbimize inmey sifati layık olmasaydı, Allah Resulü sallallahu aleyhi ve sellem onu Rabbi için demezdi. Diğerdir Rabbimizin rahmeti inir. Ve Resulü sallallahu aleyhi ve sellem bunu Rabbi için vesf elemeyden aciz değildi. Ve Rabbin de özünü o cür vesf elemeyden aciz değildi. Lakin özün nece vesf edeyim? Biz o cür vesf edeyim. Yani zeylu Rabbuna, Rabbimiz inir. Nece inir? Özüne layık şekilde, izzetine, kudretine, layık şekilde. Ve sonra Şeyh Rahimallah buruşu وَالْمَجِيءُ لِلْفَصْلِ بَيْنَ الْعِبَادِ يَوْمَ الْقِيَامَةِ. Hemçinin biz Allah Teala'nın meci, gelme sifatin ispat edirik ki Allah Teala geleceği ve kıyamet günü kullar arasında hükmedecek. Ve hemçinin Allah Teala Kur'an kendine buruşu وَجَاءَ رَبُّكَ وَالْمَلَكُ صَفًّا صَفًّا. Senin Rabbin geldi ve melekler saf saf geldi. Lakin Allah Teala'nın sifatlarını yozanlar ne deyirlər? Rabbivin emri geldi. Yani Allah Teala qadir idi demək ki, وَجَاءَ أَمْرُ رَبِّكَ. Senin Rabbivin emri geldi. وَالْمَلَكُ صَفًّا صَفًّا. Ve melekler de saf saf. Ama elə demədi Allah Teala. Dedi ki, وَجَاءَ رَبُّكَ. Senin Rabbin geldi. وَالْمَلَكُ صَفًّا صَفًّا. Ama melekler de saf saf. Yani təsəvvürünüzə gətirin ki, Allah Teala meleklerin saf saf gəlməsini belə xəbər verir. Lakin özünün necə gəlməyini xəbər vermir. Daha doğrusu özünün gəlməyini xəbər vermir. Əksinə Allah Teala özünün gəlməyini xəbər verir. Və meleklerin gəlməyini xəbər verir və özünün gəlməyini xəbər verir. Allah Teala lazım olsaydı deyərdi ki, sənin Rəbbivin özü yox, əmri gəlir. Amma Allah Teala وَجَاءَ رَبُّكَ. Sənin Rəbbin gəlir. Və mələklər də saf-saf gəlir. Və mələklərin saf-saf gəlməsini ispat edən Rəbbimiz özünün əmrinin gəlməsini niyə ispat eləmədik? Siz ispat edirsiniz onu Allaha. Lakin Allah Teala deyir ki, Rəbbimiz gəlir. Və həmçinin bilirik ki, Şeyh Rahimallah buyurur ki, وَالْاِنْتِقَامِ مِنَ الْمُجْرِمِينَ. Həmçinin Allah Teala mücrimlərdən, günahkarlardan intiqam alır. Və biz bilirik ki, buna da dəlil Allah Teala buyurur ki, اِنَّا مِنَ الْمُجْرِمِينَ لَمُنْتَقِمُونَ. Biz mücrimlərdən, günahkarlardan intiqam alacaq. Və bu şeylərə tərtiblə dəlilləri saysaq, Allah Teala'nın istevasına aid olan dəlil Allah Teala Kur'an-ı Kerim'de Taha Suresi 5'te ve bundan sonra 6 yerde Kur'an'da tekrar Er-Rahmanu alel arşi isteva. Rahman arşına yükseldi. İsteva sifatini ispat edirik. Ve Allah Resulü sallallahu aleyhi ve sellemin Allah'a nuzul, nazil olmak sifatini vermesi Allah Resulü sallallahu aleyhi ve sellem Sahih Buhari'nin rivayet ettiği, yani İmam Buhari'nin sahihinde rivayet ettiği kitapta Allah Teala buyurur ki ve babın da adı belədir ki Kitab-ı Təhəccüd. Təhəccüd kitabı, yani gecə namazı kitabı Bəb-ü Dua-u Fis-Saləti Fi-Axir-Leyl. Gecənin axırında dua eləmək babında
İmam Rahimahullah, İmam Buxari gətirib bunu və Allah Teala buyurur, Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, yənzilu Rabbuna kulle leylətin ilə səmai dünya. Rəbbimiz hər gecə, Rəbbimiz hər gecə dünya səmasına inir. Və bunu İmam Müslim Rahimahullah da gətirib. Yəni, namaz kitabında. Və Allah Taalanın özünə nuzul sifətini isbat eləməsi və Allah Taalanın rəhmətinin nazil olması fərqli-fərqli şeylərdir. Allah Taala aciz deyil, desin ki, mənim rəhmətim nazil olur. Lakin Allah özünə emməyi nisbət etdi və əlhəmdülillə biz də Allah Taalaya o sifəti nisbət edirik. Və onlar ki, deyirlər ki, Allah Taalanın hikməti, rəhməti enir. O zaman birinci subut eləsinlər ki, Allah Taala və ya Rasulu xəbər verib ki, Allahın rəhməti gecənin üçdə birində enir. Və subut eləsinlər ki, rəhməti danışır. Çünki hədisin sonrasında Allah Taala buyurur ki, Peyğəmbər s.ə.v. buyurur ki, Rəbbimiz deyir ki, bağışlanma istəyən varsa onu bağışlayım, hidayət istəyən varsa ona hidayət verim. Və burada danışan kimdir? Allah mı yoxsa onun hikməti mi? Onlar bu sualların qabağında acizdirlər. Və sonra Şeyh Rahimallah buyurur ki, Allah Taalanın, Allah Taalaya verilən bu sifətlər Allah Taalanın ya kitabında ya da sünnəsində varid olub. Və Allah Taalanın sifətlərində olan intiqam almaq sifəti isə Allah Taalaya biz bu vəsfi, yəni bu vəsfi veririk qeydlə. Qeydlə verir ki, Allah Taala, yəni mütləq olaraq demirik ki, Allah Taala intiqam alır. Əslində deyir ki, Allah Taala mücrimlərdən, günahkarlardan intiqam alır. Allah Taala günahkarlardan intiqam alır. Çünki Allah Taala özü qeydlə demişdi. İnnə minəl mücriminə muntəqimun. Biz mücrimlərdən intiqam alacağıq. Yəni, Allah Taala günahkarlardan intiqam alandır. Belə deyə bilərsən. Amma deyə bilmərsən ki, Allah Taala intiqam alandır. Deyərsən ki, Allah Taala qeydlə, Allah Taala günahkarlardan intiqam alandır. Və bu qaydalar Allah Taalanın ad və sifətlərində, daha doğrusu sifətlərində olan 7-ci, sonuncu qaydaydı. İnşallah gələn dərslərimizdə, gələn dərslərimizdə inşallah Allah Taalanın müvəffəqiyyətiylə o biri fəsli oxuyacağıq. Allahdan istəyirəm ki, Allah Taala işlənlər üçün faydalı eləsin. Assalamu alaykum və rahmetullahi.